məsələn. Mən bundan artıq nə? Taleyi vurandı. Taleyi vuran oğlanı da. Taleyi vuran oğlanı da bizim Naçinoy videonu var idi. Erməni sağ qoltuğuna qaçmaq istəyirdi. Onu da bizim burada bir saldatımız var. Əşkar ol. Əşkar ol. Evo da çağ adamları. Ürəyidir. Sağ olsun. O səncərdə ki, mən onu getdim, o fotonu gördüm. Bazı o boyda yaşayacaq, qaça-qaça çıxdı, yürür vuruşu. O uşağın nə qədər əksəriyyətinin sağ qalmağın, deməli bax, komandiri təşkil edib. Bəzi-bəzi... Deməli, komandir olmasa, bəlkə də onların hamısını... İndi o şeyə... Sağ ol. Amma mən toşnu gözlərimlə gördüm ki, rüsardır. Sarı, bir de bizim bir sarı rüsumuz var. Onlar çox idi, çox. Mamet. Bax, onu gətir bura, bax. Ermənin meyitlərində... Elə bildim. Kaş elə mən elə taleyin böyründə öləydim, elə qalaydım. Nəyə bilərdim? İndi mənim də qismətimə yazılıb ki, onların qabağında kəsmiş. Bir saat mən saxlamışdım oranı, tək. Onlar qranat ata bilmir, bizim saldatlar. Halbuki ki, yalandan o vədə deyiblər ki, bizə hazırlaşdırmış. Bizə gətirib veriblər, onları heç hazırlaşdırmış. Elə verəydilər özümüzü, özümüz hazırlaşdıraydı. Allahım, affet edin.